Hadisə Samux rayonunun Qarayeri qəsəbəsində Roza Ələsgərovaya məxsus fərdi yaşayış evində baş verib. Quldurlar 84 yaşlı qadının evdə tək olmasını düşünərək üzlərinə maska taxıb əməliyyata başlayıblar. Havanın qaranlıq dövründə evə daxil olanların düşündükləri plana uyğun getməyib. Evdə ahıl qadınla yanaşı başqa bir qadının da olması maskalı şəxslərin istəklərini müəyyən qədər pozub. Quldurluq faktı gördüyünüz bu mənzildə baş verib. 3 nəfər maskalı şəxs əvvəlcə həyətə, daha sonra isə evə qanunsuz daxil olaraq öz çirkin niyyətlərini həyata keçiriblər. Maskalı şəxslər əvvəlcə Roza Ələsgərovanın, daha sonra isə anasının evinə qonaq gələn gəncə sakini Rəna Zeynalovanın əl-qolunu bağlayıblar. Qadınları bıçaqla hədələyərək onlardan pul tələb ediblər. Evdə bir xeyli axtarış aparan çağırılmayan qonaqlar oradan ümumilikdə 100 manata yaxın nəqd pul və 300 manat dəyərində qızıl sırğanı qənimət kimi əldə edə bilib. Bununla da kifayətlənməli olanlar evi tərk ediblər. Bir müddət əlləri ağızları bağlı qalan qadınların köməyinə isə qonşular çatıb. Hadisə ilə bağlı Samux rayon polis şöbəsinə məlumat verilib. Hələlik maskalı şəxslərin kimliyi müəyyən edilməyib. Polis bu istiqamətdə əməliyyat axtarış tədbirlərini davam etdirir.